Deyirəm, gün hardan doğub ki, Elçin icazə verir ki, öz şəxsi evində çəkiliş olsun. Deyir, Zaur da da. Zaura olar. Axşamınız xeyir olsun, dəyərli dostlar. Ay Zaur, Elçin Hüseynovun evinə qonaq gəlib. Bu evdir. Keçək. Ay evyəsi. Cəllabatda kim çağırır? Bu rayon yerində elə. Gəl içəri, gəl qapıda görüşmək. Xoş gəlmisiniz. Ay Allah, bunlara bax, bunlara bax. Zaur, həmişə siz gələsiniz. Nə qəşəng uşaqlar var, maşallah. Buradan bütün bizi izləyənləri. Deyirəm, gün hardan doğdu? Bilirsən, evdə çəkilişə icazə verirsən. Sən gözünə nəzərdən qorxasın ki? Mən, yox, mən elə bir şeydən qorxacağım yoxdur. Amma qapım hər zaman sizin kimi dəyərli qardaşlarıma, dostlarıma qapım hər zaman açıqdır. Mübarək. Çox xoş gəlmişsiniz. Xoş gəlmişsiniz qardaş evə. Çox xoş gəlmişsiniz. Xoş deyirsən klasikana? Əslində elə ağır klasika deyil. Yorucu klasika deyil. Yəni, yüngül klasikadır. Xoş gəlmişik Elçin qardaş evizə. Balacalarla da bir yaxından tanış olaq. Gəlin, görün bura. Sən mənim oğlumdan bir yaş balacasan. Adın nə sənin? Pənah. Pənah. Sən adın nədir? Əli. Əli. Bu, Əli Pənah. Rəhmətli atamın adı Əli Pənah. Əli, Əli. Əli olub, Əli Pənah. Birinə Əli qoydu, birinə Pənah. Biri Əli, biri Pənah. Sən də 4 uşaqda, Elçin? 4 uşaqı, 2 qız, 2 oğlanda. Böyük qızda? Böyüklər qızlardır. Neçə yaşlar var? Deməli, 2009, 2011, 2012, 2017. Maşallah. Atalı analı böyüsünlər. Dilləri ilə bildirlər. Atalı analı böyüsünlər. Nə qəşəng təkcək. Kim düzəldir sənə bunu? Elçin düzəldir, yoxsa özün? Nədə? Özüm düzəltmişəm. Onudur. Böyüyəndə kim olacaqsan? Proqramist. Sən? Hələ sən bilmirsən, balacaq. O həvəslənir, hələ musiqiyə böyük həvəsi var. Amma... Qorx birdən gəldi müğənni olsun. Yox. İstəyərsən Elçin? İstəmək deyəndə onu inşallah ki, hələ gələcək göstərər. Amma ki, çox istəyərdim başqa sahədə olsun. Mənim istəyim elədir, amma yenə də gələcək bilmək olmaz. Elçin, neçə uşaqsınız evdə? 4 yoxsa? Biz özümüz olmuşuq 8 uşaq. Ən böyüyünüz Niyaz müəllim, da yoxsa? Yox. Ondan da böyük var. Əli baba var, Rahim var, Niyaz sonra mən. Niyazla ikiniz nəsən biraz məşhursunuz, o birisilər çəkilib kənara. İndi Allah bütün axsaqqallara can sağlığı versin. Neçə yaşları var ki onların? Onların böyük qardaşımın 60 təvəllüdü, artıq 63 yaşı var. Yəni, sadəcə olaraq, bir var ki, belə bir şey var da, bir var ailədə, nəsildə axsaqqal, yəni bu evin isə, bir də var ki, kənardan o nəsli idarə etmək və o elə tanınmaq ki, hə, bu təkcə o nəsillə, o ailəyə aiddir də, el oba axsaqqalı, bizim belə deyilər, Allah öyrənlər rəhmət eləsin, rəhmətli atam elə olub. Və yerində də ondan sonra Niyaz olub, sonra da mən də onun köməkçisi. Neçə il sənətdəsən, Elçin? Deməli, efirlərdə olmağım haradasa, belə deyək də, 98-99-cu illərdəndir. Amma çoxdan. Amma elə yavaş-yavaş bir də onu deyirdim ki, müğənni oldum da. Bir bacın Yusif Mustafayev xanımıdır. Yusif Mustafayev bizim dəyərli sənətkarımız, Rəsul Qan əməkdar artisti, buradan salam deyirəm. Qabaqda cırnadırdım onu, dəsən evdən tapşırıblar ki, onunla kim olmasın. Belə deyək də, mən son 5-i olduğuma görə, mənim xətrimi bütün ailə üzvləri, nəslimiz, yaxınlarımız çox istəyir və mən ərkindən çox danışıram. Ona görə də mənə keçirlər çox şey. Esin qardaşlarınla burada qalır, hamımız bir. Məndən üzbəniz, məndən böyüklə Niyaz qardaşım qalır. Obru qardaşlar, amma başqa yerdə qalır. Ümumiyyətlə, sizin qardaş, bacı, münasibətlər hamı da belə bütövdə. Bəzilər var, qardaş-qardaşla soyuqluğu var. Bizi
biraz necə deyim göz dəyməsin. Hamı belə nümunə göstərib hər zaman, həmişə belə olub. İndi biz də bax bu şeyləri bizdən sonra gələnlərə uşaqlara ötürürük. Tövsiyə eləmişik ki, yəni biz bazı qardaşlıqda necə mehriban olmuşuqsa, biz də indi bu qardaş bacı uşaqlarına o məsləhəti görürük və bu gündə onu artıq görürük. Maşallah olsun ki hər qardaş bacının 3-4 uşağı olanda nəvə gəlir bir 30-a 32-yə gəlir çatır. Şəkil hədiyyə verirlər ona. Neçənci il şəkil? Cavan. Onu o vaxtı konsertdə idim. Toxunma da? Yoxsa? Bir Yaşar dostum var, o hədiyə edib. O Cənubi Azərbaycanlı yaşayır. Bəli, oradan hədiyə ediblər. Neçə otaqdır? 3 yoxsa 4? Yəni balacadır da, bu da bulardı. Bir dəfə ay zahar çəkirdik. Sən o kimin evi apardın, çəkdirdin. Deməli, proyekt idi, balaca-balaca tar-tar evlər idi. İçəri girdim, dedim Elçin. Bu sənin evindir. Dedim, mənim üçün nə qabaqdır, mən çəkirəm. Kimin evidir? Sən öz evindir o da. Öz evimizdir. Yox, qalır. Kim qalır? Biz ev satmırıq. Evinizdə ev qoyursunuz. Yox, maşallah, uşaqlar çox. Nəyin həvəsindəsiniz ən çox? Nəyi yığmağa xoşlayırsınız? Valla, yığmaq deyəndə o yığmaq, yox, elə şeylərlə mən. Elə şeylərlə mən. Maşının dalbadal, qarajda, elə şeylərlə. Qəti aram yoxdur. Qəti aram yoxdur onlarla. Nələ şeylə burada? Nətər deyim, o maddiyyət ümumiyyətlə bəzi təminatlar var ki, onları ödəmək üçündür. Amma bir də var ki, insan həyata bir dəfə gəlir. Yəni, insan özü üçün də yaşamalıdır. Heç nəsə körüğünü çəkmirsən bu yaşa qədər? Yoxsa yağbal içində yaşamsan? Əslində, az yaşım yoxdur. Körüq deyəndə ümumiyyətlə çətin. İstədiyi kimi saxlaya bilib sizi, yoxsa çətinliyə? Əlbəttə ki, saxlayıb. Yəni, normal. Yəni, siz oradan görənlərdən döyürsünüz. Lap öncədən görürsünüz, belə deyək. Görmək deyəndə belə də, yəni, normal maddi durumumuz olub, normal. Və heç atam özü də o milyonların hərisi olmayıb. Anan səndən qalıb? Bəli, məndən qalıb. O qardaşların ilə getmir, yoxsa gedir? Müşkidmir, gedir ilə qobru qardaşın. Sizdə də belədir, kiçik kimdir evdə atanınla qalmalıdır? Hədə o qayda qalmalıdır. Qayda qalmalıdır. O elə də olmalıdır. Amma hər həftə bütün qardaş bacı hamı yığışır bura, gəlir, mamamdan otururlar. Sən bütcə anan əvvəldir, yoxsa özün yığırsan? Sən toyla qazandın gedir. O... Büccə deyəndə kimin ürəyi necə istəyir? Sağır. Raya xanım. Baş edin. Can, gəl. Gör kimin belə gözəl anası var. Ay, baş edin. Mən də daha gözəlliyinə gəlir. Bax, hazır, Raş. Nə tərsiz? Bahalı pantırları. Elçinin heç evrə çıxmıyıb. Nə? Çıxıb bir dəfə. Çıxmırsınız. Çox. Və bütün efirməcə niyə çıxmırsınız? Daya qocalmışam da, daya indiyim. Yerə bilməyəm, əlimdə çəliyim. Sizi kimi analar, abisəyələr efirə çıxmalıdır, öyüd nəsiyyət verməlidir biz gənclərə. Bir ki, söz soruşacağım və əsram uzun olmayacaq. İndiki gənclər mənə söz örgədir, mən nəsə deyəcəm? Valla, bab, buna görə deyir. Valla. Deyir ki, hansı gəlin yaxşıdır, qaynana, qaynata o gəlinin yanında qalır. Bu doğrudan belədir? Hə, elədir. Elədir olmasa, canı boynuna düşüb qalıyıb. Yaxşı baxır elçinin? Nəkəradı baxmayan. Həyat olaşı çoxdan rəhmətə gedib? 12-də deyəsən, hə? 2012-2012. Allah ölənlərdir rəhmət. Uşaqlarınız maşallah bu qədər. 4 oğulunuz, 4 qızınız var, hə? Bəli. İndikilər birini böyüdüb başa çatdıra bilmirlər. Maşallah 8 uşağı saxlamışsınız, böyütmüşsünüz. Hələ, ona görə da əlimdə çəli gəzəyəm də. Da yaş da var, axı. Yaş et. İndi 100 yaşı olanlar eləsi var. Amma yaxşı qalmışsınız, yaxşı saxlayın. Gəlin, yaxşı baxır, sakit dur. Yaxşı. Ölərəm. Özümündür də, qardaşımın nəvəsi. Hə,
Anası. Mən nə deyirəm, ölürəm ağsaqqal alıb insanlar üçün. Ürəyim gedir. Mənkilər rəhmətə gedib qalmayıb artıq. Çünki yaşlıydılar onlar. Amma gözəl yaşadılar. 94-96 belə yaşadılar. Siz də yaşayasınız 100. Yox, istəmiyəm yaşamam. Nə deyir? Gəzə bilməyəm də. Niyə qəşəng gəzirsiniz? Hansı oğul bir tərəfə, Elçin bir tərəfə? Yoxsa üç oğul bir tərəfə, uşaqlar bir tərəfə, Elçin bir tərəfə? Yox, yox, uşaqlar həmsi bir də. Siz 8 uşağın 8-i bir istəyirsiniz? Bəli, həmsi bir də. Niyə Elçinin yanındasınız? Qalmışım. 8-ini də eyni sevgini göstərməsəydi, 8-i də bugün hər həftənin 6-cı günü gəlib ona dəyməzdi. Xeyr, o onun zəhmidir. Yox. Bu xanımın zəhmidir. Ümumiyyətlə, övladlar arasında bax, belə ağbirçəklərdən, ağsaqqallardan biz də öyrənmişik. Övladlar arasında seçim qoymaq olmaz. Ki, mən bunu bir-birindən artır. Orada? Əlbəttə ki, onlar... Dördü də eynidir. Xədə olur, Elçin, biraz da olsa. Yox. Ha, fikirləşirsən, olabilir. Hər birinin ayrı-ayrılıqda yeri var. Son 5-i şirin olur, deyirlər bəzən. Bəzən deyirlər ki, bir balaca... O son 5-i biraz... Ərkönlüyünə görə... Biraz deyir ki, Allah uzaq eləsin, biraz xəstə uşaq olanda ona daha çox bağlı olursan. Anam bilir, dağımsın. Yox, o şeylər var, amma uşaqlarda fərq. Büdcə kimin əlində olmalıdır, gəlin gələndən sonra? Gəlin. Nə? Gəlin. Gəlin niyə ki, ananın əlində olmalıdır? Zavr, bizdə büdcə elə şeylərdə... Kimin, mən... Mamam özü, maşallah, elə nizamlayıb ki, hər şey qaydasındadır. Yəni, kiminsə çatışmamazlığı yox. Sən danışma, bir dəqiqə. Çömçə kimin əlində olmalıdır? Çömçə dayım mənim... Vaxtı var da, vaxtı. Dayan bir dəqiqə. Əlimdən düşəndən sonra gəlinin olmalıdır. Yaşlanandan sonra. Hə. Nə gözəl pişirirsiniz, Rayhan xanım? Hə? Nə gözəl pişirirsiniz? Dolma pişirməyə aşırır. Valla, bundan qabaq yeməklərim həmsi yaxşı idi, indi da əlimdən gəlməyib. Məsələn, yuxa yaymaq. Hə, həmsini özüm elərdim. Doğa. Hər şey, nə doğa? Hə? Hər şey. Hər şey, gəlinlərin, qızların hamısına... Hamısını qohumunu almışsır? Niyə o tərəflərin çalmaq, hamısı qohumunu yaddan almır? Nə bilim. Üçü qardaşımındır. Qardaşınız uşaqlar? İkisi qardaşım qızıdır, onunki də qardaşım nəvəsidir. Biri də əmim nəvəsidir. Onun anarım maması. Böyük oğlum ki. Kişi nə qədər olub? Belə şey, narahat adam olub, incidib eləyib? Yoxsa... İncitmək yoxdur, yox. Kişi Benova daim çöldə bayırda olub. Yazıq kişi, hə? Rusiyyətdə olub, canlandı. Əziyyətlə böyükdür, 8 uşaqlar. Bəli. Allah rəhmət eləsin. Ata olub, da elə belə kişi olmayıb. İndiki gənclər dədəli eləyə, atalıq eləyə bilirlər mi? Baxırsınız da sağda, solda. Yox, yaxşıdır indikilər. Yaxşıdır, bunları demirəm, ümumiyyətlə. Qabaqla siz Allah, sizin kətdə də elə idim rayonda. Boşananlar pis baxırlar, indi boşananlar gülür eləyir. Boşananlar şey... Onda boşanan olmayıdı. Ay, sağ ol, pis baxırlar o vaxtlar. Allah bütün evlərdən ağbirçək, ağsaqqalı əysiyə eləməsin. Daha qutardı, ana. Vəz salam, bu cürə. Uzun sözün qısası. Ağsaqqal, ağbirçək olan evdə ruzu da olur, bərəkət də olur. Allah, bax bu mənim ürəyimi, mənim canımı bizim başımızın üstündə əsqi eləməsin. Mən hər gün gecə saat neçədə də gəlsəm, da getdin otağı da qapsın gördün. Bax, otağı həm oyaq olmasa da belə, mən girirəm içəri. Gir hər gün, hər gün. Yəni, gündə ola bilər bəlkə bir 5 dəfə, səhərə qədər. Girib yoxlayıram mamı. Bunu çox istəyir, bilirəm, ona görəm. Allah, canı sağ olsun. İndi ehlən demək istəmədir, o bilsa onlar sonra şey inciyər, amma yəsə sən çox istəyir. Yox, onlar inciməzdir. Sevdalanmış kalbimizde rüyalarda buluşuruz, bu şarkıyla kavuşuruz.
var ki biz seninle bakışarak konuşuruz. Sevdalanmış kalbimizle rüyalarda buluşuruz. Bu şarkıyla kavuşuruz. Aşk gülümüz sonsa bile şarkıyla kavuşuruz, bu şarkıyla kavuşuruz. Rüyalarda buluşuruz, bu şarkıyla kavuşuruz, bu şarkıyla kavuşuruz. Hasretimiz bilinmeden, gizli gizli görünmeden, rüyalarda buluşuruz, bu şarkıyla kavuşuruz. Hiç kimseye söylemeden, hasretimiz bilinmeden, gizli gizli görünmeden, rüyalarda buluşuruz, bu şarkıyla kavuşuruz. Aşk gülümüz olsa bile şarkıyla kavuşuruz, bu şarkıyla kavuşuruz. Rüyalarda buluşuruz, bu şarkıyla kavuşuruz, bu şarkıyla kavuşuruz. Hatırlatıyor.
dağlar sarmış dört bir yanımı. Baktığım her yerde izin duruyor. Ben seni düşünmek istemesem de bana her şey seni hatırlatıyor. Beraber yürüdük biz bu yollarda. Beraber ıslandık yağan yağmurda. Şimdi dinledim yürüdük biz bu yollarda. Beraber ıslandık yağan yağmurda. Şimdi dinlediğim tüm şarkılarda bana her şey seni hatırlatıyor. Her ikimiz bile bile dal bele kalktı zile. Göz yaşımız dönüp seyle. İndi günah ne sende dur ne bende. Her ikimiz bile bile neden bele kalktık zile. Göz yaşımız döndü seyle. İndi günah ne sende dur ne bende.
gözəlim, əlim çatmaz əlinə gözəlim. Yazıq mənim günümə gözəlim, ürəyim özümsən, ən şirin sözümsən. Sən mənim özümsən, həyatım mənim. Çiçəyim qayıb gəl, özgünüm qayıb gəl, elçinəm qayıb gəl, həyatım mənim. Gözlərim hər axşam axtarır sən, ürəyim yollarda qayıtmır da. Sənsiz dalğalarda tanımır məni. Ürəyim, ürəyim, heç qalmır yerə. Payız gəldi, uçdu getdi quşlar. Sən də gəldin, bax yağdı yağışlar. Payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı. Ağlı olan üçünü bir yerdə çağırmaz. Amma möhtəşəm idi, möhtəşəm idi, möhtəşəm idi. Mən ilk öncə bir daha bütün bizi izləyən tamaşaçılarımızı salamlayıram. Və mənim dəyərli qardaşım, dostum, əzizim, illərdir dostluq edirik və illərdir tanıyırıq, xalqımızın gözəl sevimlisidir. Zaur qardaşıma təşəkkürümü bildirirəm ki, bu günləri bizim evdə qonaqdır və mənim dəyərli dostlarımla birlikdə sənin verilişində qonağıq və dostlarımı da ürəkdən salamlayıb və xoş gəlmişsiniz deyirəm. Və Niyel Orkestrin üzvləri buradadır, dəyərli üzvləri, sizləri salamlayıram. Və qaldı ki, ümumiyyətlə mənim xarakterimdə, Zaur, illərdir bu sənətdiyəm, proqramla oxumamışam. Bax, bu deməli, dəyərli tamaşaçılar, biz belə deyək də, çəkilişə başlayanda Zaur qardaşım dedi ki, nə oxuyacaqsan? Qalmışdım belə ki, nə oxuyum? Amma görürsünüz, yəni planlaşdıranda bu dərəcədə belə gözəl və belə qəşəng alınmır və sağ olsun Rövşən də, Kazım da, Türkan da, bəli, Nigar da, Allah canlarını sağ eləsin, qoşuldular, daha maraqlı oldu. Belə də olmalıdır. Xoş gəlmişik və gözəl qonaqlarla təbii ki, biz də bir masa arxasında Elçin evində əyləşmişik. Türkan xanım, xoş gəlmişsiniz. Bugün çox ürkəksiz, nəsə bilmirəm. Çox təşəkkür edirəm. Mən də salamlayıram dəyərli qonaqlarımızı və çox təşəkkür edirəm ki, Elçinə ki, mənə də dəvət elədiniz və qonaq qismində buradayım. Yox, kövrək deləməsində, biraz yorğunam, o da eşənilərlə bağlıdır. Bəli. Zəhmət keç xanım. Bəli. Kazım, sən də xoş gəlmişsən, qardaş. Keyf əhvalın necədir? Xoş gördük, şükür olsun. Sən də biraz nəsə ehtiyat edirsən, dur oxu da, qardaş, mikrofon verilirsə dur oxu. Yox, o heç. Amma Elçinin evinə qonaq gəlmişik. Səsin yerində. Bilirsən oxumaqların hamısı. Tüm onları bilirsən, yoxmuyasan? Qonaq öz yerin bilməlidir. Yox, ümumiyyətlə, mən o günləri sənin verilişində də dedim, Zaur, Eldənizlə biz bir verilişdə olduq, Rövşən. Tanallıq məsələsi. Bəli, yəni tanallıqdan da əlavə, insanın əxlaqı tərbiyəsi evində necədirsə, səhnədə də onu bir uzə verir. Amma yox, o göstərir. Gizlədirlər bəzən. Yox, yox, yox. İndi onu kiməsə gizləsə, biz daha bilirsən də, biz rəhmətliklərdən biz qalmışıq da, bilirik. Yəni, Kazımın üstünə gəlirəm, sözünün üstünə gəlirəm ki, Allah canını sağ eləsin. Kazımla bölgələrə ayırmıram, amma yəni təsadüfü də olsa, bəli, el oğluyuq, mən ailə üzvlərini tanıyıram. Allah can sağlıq versin, tərbiyəli bir ailənin övladıdır. Ona görə onun ifaları da çox tərbiyəlidir. Nigar xanım, xoş gəlmişsiniz. Keyf əhvalınız necədir? Xoş gördük. Biz izləyən hər kəsi salamlayıram. Elçinə təşəkkürümü bildirirəm. Evinə qonaq dəvət elədi. Bugün sənə dostlarım burada görmək mənim üçün çox xoşdur. Uzun illərdir görmürdüm. Kazımcanı uzun zamandır görmürdüm. Naxıcı Bülbül adına orta səs musiq məktəbində görmüşəm. Gör, Ayzaurun gücünə bax. Neçə illərini, neçə aylarını görməyən insanları görüşdürür. Elçin mənim əzizimdir, onu tez-tez görürəm. Rövşəni, Türkanı, Əmçini. Təşəkkür edirəm sənə də, minnətdaram. Verilişi təbrik edirəm.
bu verilişin başka bir ləzzəti var. Dadı duzu başqadır bu verilişin. İnşallah uzun olsun. Bəli. Allah dünyasını dəyişənlərə rəhmət eləsin. Həqiqətən zaur. Vallahi deyirəm. Bəli, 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 bəli. Mən müəllim olub rəhmətli Sabir Mirzəyə. Bəli, Allah Allah rəhmət eləsin. Çox doğmalıq var bu verilişdə. Bəli, bəli. Bu veriliş çox çox insanlar belə deyək də sənin verilişinlə belə deyək çox yaddaşlarda qaldılar. Böyük sənətkarımız cavan cavan olmağınıza baxmayaraq sənətkarsınız. Estağfurullah, çox sağ olun. Necəsiz? Xoş gəlmisiniz. Özüm fırlatdım axırda, axırda. Estağfurullah. Mən Mən bağlayırlar, biraz dava eləyirlər, ona görə axırda mən. Yox, mən davazad eləmirəm. Mən fırlatdım, gördüm, gəldim, özüm deyirəm. Zahir qardaşım, Allah səni var eləsin, mənim dəyərli qardaşım. Çox sağ ol və əlbəttə ki, illərin dostu Elçin qardaşımın. Valla biz Allah elə həmişə bizi bir-birimizə mehriban eləsin. Sevə-sevə də Allah elə həmişə gözəl günlər, şad günlər qismət eləsin. Elə biz gözəl günlərdə, şad günlərdə görüşək. Mən də təşəkkür edirəm bu verilişə görə və həm də sənə də bəli, bəli olub. Doğrudan da çox gözəl. Bu cəmaət də darıxmışdı. Bu verilişin ayrıca bir ləzzəti var. Bir daha təşəkkür edirəm bütün sənət dostlarımdır. Hamısı mənim əzizlərimdir. Allah var eləsin. Elçin adından. Bəli, Elçin qardaşımızdır. Allah var eləsin. Nə gözəl qonaqlarımız da maşallah, hamı səmimi. Çünki özü də gözəl insandır, səmimi adamdır. Ona görə də məclisdə elə gözəl gedir. Mən tanıtam, bu tərs adamdır bir ha. Yüngül. Gəlsin Türkan'dan bir ifa dostlar, oxusun Türkan, gecəmizə bir gözəllik versin. Nə oxuyacaq? Özü hamıdan yaxşı. Təşəkkür edirəm, minnətdaram. Bəyənəndi ifam. Elə burada da mənim yazıqsan ürəyimdədir və bu bizim gecəmizdə Ramil ifa eləyib, mütləq onu qeyd eləməliyəm. Niyel orkestrasından Ramil. Sazda. Bəli, bəli, sazda. Təşəkkür edirəm, Ramil, minnətdaram. Və İlkin Həsən bəstəsidir. Elçin Məhərəmov sözləri və Xəyal Hüseyində klipi ərsəyə gətiribdim. Baya sən oxuyanda bir nəfər dedi ki, bu 5 qız var ha. O 5 qızının ən yaxşısı oxuyanı budur. Ay, özü boynu ağzı kim demişdi? Deyə bilməzsiniz. Hər kəsin öz dəst xətti var, amma çox amma, sağ olun. Amma təriflədilər səni. Təşəkkür edirəm, minnətdaram. Çox Kazım, çəkilmirsən bir kənara, qardaş. Bir dəfə zəng eləb demirsən, Zahar müəllim, efirə. Elə şeyin yoxdur sənin. Yox, mənim elə sifətim yoxdur. Amma gözəl oxuyur Kazım da oradan da. Mal oxuyur. İşimizlə məşğul. Mən o vaxtlar mən 5-də 5 layihəmdə çağırdım bir dəfə, dedim canlı oxuyacaq. Bir gözəl oxudu, dedim əhsən sənə. Ondan sonra ona hörmətim, sevgim başqa cür oldu. Hər dəfə də sevə-sevə Kazım Efrə böyük məmnuniyyətlə dəvət edirik. Təşəkkür edirəm, çox sağ ol. Bu yanımda oturan qızla isə günlərin bir günü dava elədik. Qırğın oldu. O elə şey eləmədi. Məni kimi adamı... Mən suram, görürəm kim sözünü belə havalarda hiss eləyir. Onu da birdən başlayıram ki, yaxşı da. Qulaq az. Məni ağ yox, nə deyilər, ağ yuyub qara sərdi, yəni qara yuyub ağ sərdi belə. Toy aparıram, Nigar xanım da təzə-təzələ tanınır da. Anası ilə gəlmişdi, buradan da salamlar çatdıram anasına. Anası vurur ki, ay qız, bəsdir bu zaur, təbii. Nə zaur, o qışqırıb bağırır. Mənə söz verməlisən. Toyda deyəsiniz, Brilliant Dadaşov aparırdı, başqa müğənnilərimiz də gəlmişdi. Hə, mən çıxış eləyəcəm, dedim, yaxşı, yaxşı. Kefim də yaxşı idi, belə gözəl idi, danışırdım. Yo, mən deməli oturmuşam, gözləyirəm, özü başqa toya da getməliyəm. Hələ toydan qabaqda, deməli, evyəsi bizim aramızda danışıb, dedi ki, Zahar bəy, dedi ki, filan saat daha uyğun olacaq, o saat biraz boşdur. Mən dedim ki, hə, elə eləyin, mən oradan çıxıb, deməli, şəhərdə Sumqayıta getməliyəm mən toya. Yarı 40 dəqiqə, 40 dəqiqədir oturmuşam, Zahar sözü ümür. Məndən sonra bir sarının biri gəldi oxumağa. Zahar, götürəsən, ona söz verəsən. Bu, adam mən qalmışam burada. Boy, dedim Nigarın sifəti. Yəni, istəmirmiş də sən gidəsən. Hay, sağ. Bax, düz deyil. Sənin ürəyin başqadır, deyəsən. İstəmirmiş sən gidəsən. Sənin ürəyin başqadır. Sən ora işıq saçırmışsan. Gördün, deyəsən. Sən oranı gözəlləşdirirmişsən. Deyim biraz da, axırda görərsən mən. Sonradan Nigar, məndə ümumiyyətlə kin belə, ay bu burada belə oldu, o yerdə, heç ümumiyyətlə kinli adam deyiləm mən. Bir gün var, oldu, sabahsı yadımdan çıxardı. Sonra bir ay keçmiş, sonra Efrət dəvət elədim. Röşən qardaş, bal oxuyursan, amma o baldan az eləyirsən, bilmirəm, bir dənə mikrofona. Nə bilim, bacardığımdan dedi, nə dərəcədə alınır, oxuyuruq. Sənin xətirini də çox istəyirlər.
Sağda solda eşidirik. Yaxşını hamı çox istəyir. Doğrudan. Vallahi. Çox yaxşı. Yəni insan ümumiyyətlə sənəti ilə bərabər və hətta üstün olmalıdır. Onun şəxsi şəxsiyyətidir, mənliyidir, yəni dürüstlüyüdür. Onlar tam üstün olmalıdır. Onlar varsa o insanda, o ucə gedəcək qabağa. İnsan birinci yaxşı insan kimi, yaxşı adam, insan ümumiyyətlə yaranır. Adam olmaq onun qanından gəlir də. Yəni bu belədir. Həm gözəl sənət olsun, həm də alınmasa onda onun qəmi kəm də. Sevilməyəcək də. Kazım Nizanla gözəl bir ifa gecəmizi davam etdirsin. Gözəl ifalarından biridir. Səni daha da sevdirən ifalarından biri oldu. Bu yaxınlarda mən Qazaxıstanda toydaydım. Kazımcana demişdim o günlər toyda. Qazaxıstanda toydaydım. Bu mahnını, Mamet də oradaydı da. Bu mahnını ən azından bir 10 dəfə istədilər. Zəng eləyirdi, gəlirdi da. Qazaxıstana. Biletini alaydın. Burdan Əhməd deyə demirəm. Qazaxıstandan da aşıram. Əgər elə çox istəyirlərsə... Bilet alaydın gələcəydi Kazım. Niyə gəlməz? Mən də elə ora sevgi olan yerə qaçırlar insanlar. İnşallah gələn dəfə gedəcəyik Allah qoysa toylar. Elə müğənni var mı ümumiyyətlə soruşum sizdən? Bütün mahnıları xitdir. Elə müğənni yox. Yoxdur. Bütün mahnını oxuyasan xit ola o mən inanmıram, görməmişəm. Yəni Türkan deyən deyir məndə var elə. Ha? Yox, mən elə söz deməmişəm. Yox, mən elə söz deməmişəm, amma... Əslində, bütün mahnılar gözəldir və gözəl də ifa edirsən, ürəyin istədiyi kimi. Və mahnının əslində qalan da mənlə də razılaşarlar. Öncədən heç kim deyə bilməz ki, bu musiqiçi dilindən desə, bu tutacaq. Onu heç kim deyə bilməz. İçərisində elə mahnı var ki, doğrudan da dillər əzbəri olur. Mahnı gəlsən, nə deyərsən? Nə bilim, yox, inanmıram. Neçə mahnın populyardır, sevilir? Mənim ancaq canlı ifalarımı sevilir, mən boynumu alıram. Anaqramanı sevilmir. Yox. Niyə bir mahnı, axır oynaq, qəşən belə mahnıdır. Hə, biraz o sevildi, düzdür, mən gözəldim. Sən müğənnilərdənsən ki, nə oxuyur, hayır, heç biri sevilmir, elə müğənnilərdən deyilsən sən? Yox, yox, qəşən. Mən deyirəm ki, mənim canlı ifalarım daha çox sevilir.
Panoramaya yer vermeyeceğim buna. Qoy oxusun, canlıcan. Səs yerindədir? Səsin varsa yerindədir. Səs var, o da yerində. Yerindədir. Canlı canlı dostlar, Niyar xanımı müşayiət edin. Bir qəşəng muğamı ilə, gözəl bir təsnifi ilə gecəmizi bəzəyəcək xanım.
səsin deyirəm Dodaqların inciməsin deyirəm Mən öpərəm, mən öpərəm ikimizi yerinə Ansambla təşəkkürlər, süpersiz uşaqlar doğrudan da, yaxşıya yaxşı, pisə pis demək lazımdır. Nigar xanım, çox sağ olun, gözəl oxudunuz və gözəl nəğməni təqdim etdiniz. Xəyyam sağ olsun. Xəyyam, çox sağ ol qardaş, sən də. Nömrə birdir yəni. Və indi hal-hazırda Elçinin evində dostu, qardaşı Rövşən Əziz oxuyacaq. Dünya, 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 dünya.
eden dünyalardı. Sen cavansan dünya kocan dünyalardı. Süper, Röşen, təbriklər, gözəl ifadə. Dostlar, çox sağ olun, bir saatınızı bizə sərf etdiniz. Elçinə, bugün təbii ki, evinə qonaq gəldik, gözəl bir gecə oldu və inşallah, bayaq dedilər ki, bir-birimizi görmürük. Ayzar, yaxşı var ki, olmasa bir-birinizin evinə gəlirsiniz, bir-birinizlə ünsiyyət qurursunuz, toyda başınız qarışır, indi efirdə düşmədi. Amma belə-belə gedin, gəlin bir-birinizin evinə. Amma hər adam deyə, nəsə. Yekunlaşır. Ay Zaur burdaca. Sonda mən Elçindən yenə də gözəl bir ifa istəyəcəyəm. Görüşmək ümidi ilə deyirəm. Başqa Ay Zaurda, başqa müğənin evində. İnşallah yenə də belə bir gecə olacaq. Şeyi gizledim, getirme bahanesini. Bu yüreğimin kırılar, gel apar paresini. Yanımda yoksan eğer, tekli işaresidir. Yüz illi yazab ömrüm, bir cesaniyesidir. Ruhumdaki küçelerin gezdi sonra. Tapa bilmedi sonda, bezdi o da. Küçelerin gezdi sonra tapa bilmedi sonda bezdi o da. Bu sevgi unutulmuş şehir efsanesidir. Min bir gece resmi gözlerinin karesidir. Bu yüreği deli olmuş ve gezir çaresini. Eşit sesini duy lalesini. Getirme bahanesini. Bu yüreğimin kırılar, gel apar paresini. Yanımda yoksan eğer, tekli işaresidir. Yüz illi yazab ömrüm, bir cesaresidir. Bu sevgi unutulmuş şehir efsanesidir. Min bir gece resmi gözlerinin karesidir. Bu yüreği deli olmuş ve gezir çaresini. Eşit sesini dur, nalesini. Ruhumdaki küçelerin gezdi sonra. Tapa bilmedi sonda, bezdi o da. Ruhumdaki küçelerin gezdi sonra. Tapa bilmedi sonda, bezdi o da. Bu sevgi unutulmuş şehir efsanesidir. Min bir gece resmi gözlerinin karesidir. Bu yüreği deli olmuş ve gezir çaresini. Eşit sesini duy lalesini. Bu sevgi unutulmuş şehir efsanesidir. Min bir gece resmi gözlerinin karesidir. Bu yüreği deli olmuş ve gezir çaresini. Eşit sesini duy lalesini.